Ağdam'a mən müharibədən sonra üçüncü dəfədir ki, səfər edirəm və hər dəfə bura gələndə ürəyim ağrıyır. Çünki Ağdam'da bir dənə də olsun salamat bina yoxdur. Bax, təkcə bu yarı dağılmış məcid, öyüdə onun deməli dam örtüyü də zədələnmişdir və bu məcid ermənilər tərəfindən təhqir edilib. İnəklər, donuzlar saxlanılıb. Nəinki Azərbaycan xalqını, bütün müsəlman aləmini ermənilər təhqir ediblər. Və Ağdam şəhərində və Ağdam rayonunda, bax, bu yarı dağılmış məsciddən başqa bir dənə də bina ayaq üstə deyil. Bütün binalar, bütün kəndlərdəki evlər, ictimai binalar ermənilər tərəfindən dağıdılıb. Bu, misli görünməmiş barbarlıqdır, vandallıqdır, vəhşilikdir. Bu, erməni faşizminin eybəcər sifətinin göstəricisidir.